ey imam zaman, sen sahib-i Kur'an, ya imami, ya Mawlana, ya sahib zaman. صاحب الزمان عظم البلاء برح الخفاء عظم البلاء برح الخفاء يا إمامي يا إمامي سيدي المهدي وياك جدد عهدي يا طليعة هاشم سيدي القائد أذنت دمعاتي كبرت وجناتي تستمع صرخاتي يا إمامي أي إمام الزمان سن صاحب القرآن Mazlumlar bekleri gel ginen söyleri Yoldadı gözümüz gel eşit sözümüz Yoldadı gözümüz gel eşit sözümüz Ya imami, ya imami صاحب الزمان يا مولانا يا صاحب الزمان عظم البلاء برح الخفاء عظم البلاء برح الخفاء يا إمامي يا إمامي سيدي كربلاء تراقب طلعتك وانوارك درعك وبتارك كربلاء ثاراتك تنتظر راياتك رتلت آياتك يا إمامي هر زمن سلطانه يخ أيلا دشمانا قال جنان قاوشاخ برابر يا شيا شادول سن جنلمز سيلر ديلمز شادول سن قال الحكيم في محكم كتابه الكريم أعوذ بالله من الشيطان اللعين الرجيم يا أيها الذين آمنوا اجتنبوا كثيرا من الظن إن بعض الظن إثم ولا تجسسوا ولا يغتب بعضكم بعضا أيحب أحدكم أن يأكل لحم أخيه ميتة فكرهتموه واتقوا الله إن الله تواب رحيم Peyğəmbərə oldu, Peyğəmbərə sələvat şükür edəş. Allahümme səlli əla Muhammed və ali Muhammed. Bildiyimiz kimi bugün cümə günüdür, cümə seyyidül əyyamdır, günlərin ağasıdır, hədislərdə varımızdır. Həftə günləri içərisində günəşin üzərinə düşdüyü ən xeyirli, ən bərəkətli, ən qiymətli, dəyərli gün məhz cümə günüdür. Və bildiyimiz kimi, bugün bir gündür ki, intizarında olduğumuz bəşəriyyətin, büsbütün dünyanın xilaskarı olan sonuncu höccət, sonuncu imam, ağamız İmam-ı Məhdi əleyhissəlamın əcəlallahu ta'ala zuhurəhu şərifin gəliş günüdür. O gündür ki, Büsbütün dünyanı, yer üzərini haqsızlıq, ədalətsizlik, zülüm bürüdüyü bir vaxtda
ağanın gəlişi ilə haqsızlığın aradan gedib, haqqın bərpa və ədalətsizliyin aradan gedib, ədalətin bərpa olacağı gündür. Allahdan diləyək, Allah o günü görməyi bizə nəsib eləsin. Əgər görməsək, görə bilməsək, Allah xəbri şərifimizdən bizi çıxarıb, o həzrətin huzurunda onun xidmətçilərindən və xadimlərindən qərar versin inşallah. Keçən cüməyə iştirak edən əzizlərimiz bilirlər, mübarək Hücurat surəsinin 10-cu və 11-ci ayələri haqqında danışdıq. Bugün məhz həmin surənin 12-ci ayəsi haqqında siz əzizlərimlə danışıb və o haqda söhbət edəcəm. Allah Teala sonuncu Peyğəmbərimizin vasitəsilə mübarək Hücurat surəsinin 12-ci ayəsində buyurur, Ya Peyğəmbər, insanlara söylə, Yə əyyühəlləzinə amənu, Ey iman gətirən insanlar, baxın, Quranın xitabı iki növ, bəzən Yə əyyühənnas deyərək, Ey insanlar deyərək Allah xitab edər. Yəni orada iman əhli, qeyri-iman əhli fərq eləməz. Amma bəzən Allah xitab və müraciətlərini xüsusi bir topluma yönəldər. Yə əyyuhəlləzinə amənu deyərək, Ey iman əhli! Yəni məlum olan budur ki, bəlkə bu sözü qeyri-iman əhlinə desən qəbul eləməz, bəlkə işin həqiqət və mahiyyətin dərk eləməz. Amma bu işə önəm və dəyər verən iman əhlilər olmalı, əgər önəmsəmir və dəyər vermirsə, önəm və dəyər verməsi üçün Allah, Ya əyyuhəlləzinə amənu, ey iman əhli deyərək buyurur. İçtənubu kəthirən minəzzən, bir-birinizin haqqında güman eləməkdən, xəyal eləməkdən, zənn eləməkdən, düşünməkdən çəkinin. İnnə bəzəzzən ismun, çünki bəzi fikir və xəyal cümanlar var ki, o günahdır. Və la təcəssəsu, bir-birinizin haqqında axtarış aparmayın. Və la yaxtab bağdukun bağda, bir-birinizin qeybətlərini eləməyin. Baxın, birinin haqqında pis düşünmək, birinin haqqında qeybət eləmək, öz-özlüyündə yaxşı bir şey deyil. Amma iman əhli olmayan üçün bunlar günah hesab olunmaz, bunu adi hal bilərlər. Amma Allah iman edənlərin bu hərəkətin və bu ifadələrin daşıyıcıları olmasın deyə buyurur, bir-birinizin haqqında pis düşünməyin, bir-birinizin haqlarında barəsində axtarış aparmayın, bir-birinizin dalısıca danışmayın. Ayuhubbu ahadukum ən yakulə ləhmə əxihi meytətən? Sizlərdən biri sevərmi, xoşlayarmı, dost tutarmı, öz ölmüş qardaşının cəsədindən yesin? Heç kəs nəinki ölmüş qardaşının, digər bir ölmüş cəsəddən nəsə yeməz. Nədən Allah birinin haqqında qeybət etdikdə, öz ölmüş qardaşının cəsədindən qidalanmış kimi deyərək buyurur. Biraz sonra bu ayənin bu kəlməsi haqqında, bu cümləsi haqqında danışacaq. Və ardıca buyurur, fəkarəhtumuhu, hər biriniz bu işdən uzaq durarsınız, ikrah hissi ilə yanaşarsınız, heç kim xoşlamaz, heç kim dost tutmaz, sevməz, öz ölmüş qardaşının cəsədindən yesin. Yəni, hamı bu işdən uzaq durar, kənar durar. Allah da istəyir bizə bir-birimizin haqqında pis düşünmək, bir-birimizin haqqında barəsində axtarış aparmaq və bir-birimizin olmadığı yerlərdə, məkanlarda haqqında danışmaq və qeybət eləməkdən bizi çəkindirsin. وَاتَّقُ اللّٰهِ اِنَّ اللّٰهَ تَوَّابُ الرَّحِيمِ Allahdan çəkinin, Allah tövbələri qəbul edən və günahları bağışlayandır. Allah bizi tövbəkarlardan və günahları bağışlananlardan qərar versin inşallah. Baxın, əgər
Biz bu ayənin haqqında qısaca düşünmüş olsaq, mübarək Hücurat surəsinin 12-ci ayəsində Allah açıq aşkar hüquqi bəşər qayda qanunlarına riayət etməyi bizə çağırış etmiş. Yəni, bəşər olaraq, bəni Adəm olaraq, insan olaraq bir-birimizə dəyər və qiymət verərək, bir-birimizin haqqında pis sözlər danışmamalıyıq. Keçən cümə xütbəsində Əl-Mü'minunə İxvə, İnnəm Əl-Mü'minunə İxvə ayəsi haqqında danışdıq. Möminlər bir-birlərinin qardaşlarıdır deyə o haqda geniş danışdıq. Amma bir gün bir hadisəni deyəm, Məmun əleyhil lənə vəl əzab, Allah bütün zalimlara lənət eləsin. İmam Rıza əleyhissəlama bir məktub yazır. Fəkətəbə risalətən ilə Əli ibn Musa Rıza. İmam Musaya, İmam Əli ibn Musa, İmam Rıza əleyhissəlama məktub yazır. Məktubun başlığında deyir, Əizni və ənsihni. Məni moiz elə, məni nəsihət elə. Hiləgər olub. Bəzən bu kimi ifadələrlə özünü imama yaxın olmuş göstərib insanların gözündə. Uzun bir şeir İmam əleyhissalam yazır və şeirin bir bəndi başlanğıcı budur ki, Kullu nas ya'ibu zamanən. Bütün insanlar görürsən ki, zəmanəni eybləndirir. Görürsən, kimin ağzını açır, danışır yanında sən də və mən də eşidirəm. Deyir, zəmanə pis zəmanədir, zəmanəmiz pis gəldi, zəmanəmiz qara olsun və s. bu kimi ifadələr. Əzizim, əgər zamana nəzər salsaq, zaman nə ilə ölçülür? Yəni, bəzən çaşdırıcı sual verirlər ki, İnsan dəyişir, yoxsa zaman dəyişir? Dəyişən zamandır, yoxsa insanlardır? Təbii ki, insan və insanlardır. Zaman elə eyni zamandır. Zaman o zamandır ki, günəş məşriqdən çıxır, məğribdə batır. Bir əsr, on əsr, bundan öncə də günəş elə məşriqdən çıxıb, harada batıb, məğribdə. Olubmu ki, yəni bir əsr, cənubdan çıxsın, şimalda batsın, bir əsr şimalda çıxsın cənub. Əgər zaman günün çıxıb batması ilə, vaxt ölçüsü ilədirsə, zaman həmin zamandır. Demək, dəyişən zaman yox, biz insanlarıq. Bütün insanlar zamanı eybləndirir, eyb və nöqsanı zamanda axtarır. Həzrət buyurur, zamanda yox, və laibu fina. Eyb bizim özümüzdədir və şeiri deyir, buyurur وَلَوْ نَتَقَ الزَّمَانُ بِنَا حَجَانَا Əgər Allah zamana danışma, nit, qüvvəti, qüdrəti versəydi, zaman bizi danlayardı. Deyir, sən məndə təqsir axtarırsan, amma təqsiratın hamısı elə sənin özündədir, deyərdi. Söyləyir, buyurur, bir yerə gəlir, çatır, وَلَيْسَ الزِّئْبُ يَعْكُلُ لَحْمَ زِئْبٍ وَيَعْكُلُ بَعْضُنَا بَعْضَنَا عَيَانَا Buyurur, o heyvanat aləminə, o ki, sənədli film çəkərlər, vaxtız olanda baxın. Başqa kinoa filmə baxmaqdan, futbola baxmaqdansa ona baxın. Çünki onların hər birində bir ibrət var. Allah yer üzərində Allahı tanımaq istəyən və tanıyanlar üçün və fil ardı ayatun lil muqinin yəqin əhlləri üçün dəlillər, sübutlar, nişanələr qoymuş. Odur ki, çalışağın, biz bu məsələyə diqqət eləyəyim. Baxın, o heyvanat aləmində biz bunun şahidi oluruq. Məsələn, canavar Əgər öz şikarını axtarırsa, öz ovunu axtarırsa, nə qədər bərk, möhkəm acmış olsa belə, əgər ölmüş bir canavar cəsədi ilə qarşılaşırsa, o canavardır deyə, özündəndir deyə canavarın cəsədinə toxunmur. Acdır, özü xörək axtarır, yemək axtarır, şikar axtarır, amma o da canavardır deyə, Amma ona toxunmur.
İmam əleyhissalam buyurur: "Vələysə zibu yəkulu ləhmə zibin." Canavar canavarlığı ilə canavarın ətini yemir. "Və yəkulu bağdun bazən əyana." Amma bizim bəzilərimizi aşkara yeyirik. Allah Quran-ı Kerimdə nə buyurur? Qeybət edənləri bənzədir öz ölmüş qardaşının cəsədindən yeməyə. Yəni, əgər sən qeybət edirsənsə, ölmüş bir qardaşının cəsədindən yeyirsən, qidalanırsan, deyə Allah buyurur. Baxın, nədən sual yarana bilər ölmüş qardaş deyir? Çünki ölmüş insan özünü müdafiə edə bilmir. Daha ölüb gedib, nə desin, vursun, təhqir, tənqid eləsin, cavab verə bilmir. Özünü müdafiə edə bilmir. Qeybət edən insanlar o sözünü danışdığı insanların qarşısında, onun yanında demir. O olmadığı yerdə danışır. Əgər o yoxdursa, o orada deyilsə və sənin söz və söhbət ifadəyi, kəlmə, hərəkətləri eşidib görmürsə, təbii ki, o özünü müdafiə eləməkdən məhrumdur. Allah buyurur, insanın bu hərəkəti bənzəyir ona ki, ölmüş qardaşının cəsədindən, yəni insan əgər özü orada yoxdursa, bəzən baxın, şeytan insanı nə qədər azdırır, biri qeybət eləyəndə qarşı tərəfdəkini inandırmaq üçün deyir, mən yeri gəlsə onu özünə də deyərəm, üzünə də deyərəm. Amma halbuki nə özünə, nə üzünə deyə bilib, nə də deyə bilər. Amma şeytan onu azdırır, onun əməlini gözündə kiçildərək və ona haqq qazandıraraq, bəraət qazandıraraq o sözü davam etməyə fürsət və şərait yaradır. Çalışaqın, şeytanın bu hilələrinə uymayaq. Əgər mən haqqında danışdığım insana hər kim sözümlə keçəri və təsirim olarsa, İslam baxışından və insaniyyət baxışından həmin şəxsin özünə və üzünə demək mənim insanı borcum və vəzifəmdir. Və əgər baxmış olsaq, Quran-ı Kərimin məhz elə bu ayəsinə əsasən insanın birinin haqqında bilmədiyi bir şeyi düşünmək və onun həqiqətini bilmədən danışması onun öz əməllərinin, savab əməllərinin həmin şəxsin namı əmalına keçməsinə səbəb olacaq. Hətta Peyğəmbərimizdən hədis var. Buyurur, qiyamət günü bir dəstə bir toplum insanların namı əmalları onlara təqdim olunur. Baxarlar əməl kitablarına, görənlər o etdiklər savab əməllər bunların əməl kitabçasında yazılmayıb. Narahat olarlar, Rəbbimiz, Xaliqimiz. Axı biz o savab əməlləri eləmişdik. Biz o yaxşı əməlləri eləmişdik. Bəs bizim o savablı yaxşı əməllərimiz hara gedib? Bəs nədən qeyd olunmayıb? Səda gələr, o ki, o özgələrinin, başqalarının haqqında danışdın, həqiqətini bilmədiyin sözləri ki, söylədin, sənin əməl kitabçonda qeyd olunan, yazılan o savablar ona yazılmış. Çalışaqın, Peyğəmbərimizin bu kəlamına diqqət eləyək. Çünki müsəlmanın qanı da, malı da, namusu da möhtərəmdir. İslam baxışı ilə, Allah baxışı ilə izzətli, hörmətlidir. Və qeybət etdiyimiz insanlardan çalışdığımız qədəri halallıq alaq. Amma qeybət etdiyimiz insanlar mümkündür, dünyasını dəyişib, o zaman hər yadımıza düşdükdə Rəbbimizdən onların günahlarının bağışlanmasını diləyək və etdiyimiz əmələ görə peşmançılıq hissi keçirək. Amma bəzi hədislərdə varmış, insanın təbii ki, qeybət etməsi haram. Amma kimlərin yanında edibsə, o insanların yanında bir-bir o insanın ki, abrını aparmış, o insanın ki, heysiyyət və şəxsiyyətinə bilmədiyi halda ona xələl yetirmiş, hər birinə onu söyləməli. Amma bəzən həmin insanın özünə söylənməsini tövsiyə etmirlər o baxımdan ki, əgər
demiş olarsa həmin şəxs narahat olar və narahat olduğu halda ikinci bir sən narahatçılığı ona yaradarsan və yaşadarsan deyə bu kimlərin yanında demisən, onların yanında söyləmək vəzifə və bir də Allahla öz aranda istiğfar edib və bağışlanmağı diləmək lazımdır. Və təbii ki, bir neçə yerdə də insan olduğu kimi həqiqəti söyləməsi İslam baxımından icazəlidir. Misal olaraq, əgər bir məzlum ona edilən zülm haqqında, bir zalimin haqqında danışmazsa, çevrəsində olan insanlar onun zülmündən xəbərdar olmaz. Onun vəzifəsi danışmaq və söyləməkdir. Və yaxud da birinin haqqında səndən məşvərət və məsləhət alırlar. Misal olaraq, səni bir mömin, bir mütədəyyin, dindar kimi tanıyırlar, bir ailəyə, bir qıza elçi düşüblər və sən həmin insanı tanıdığın üçün, yaxın olduğun üçün bu ailə onu tanımır deyə səndən soruşur necə bir insan olduğunu. Və o zaman sən onun haqqında bildiklərini bu ailəyə söyləməsən, sonradan fəsadı baş verər deyə, təbii ki, o zaman sənin vəzifən bildiklərini demək. Və yaxud da bir şahid qismində bir məhkəmədə dindirilirsənsə, əgər bir müttəhimin etdiklərini, törətdiklərini sənin boynunda şahid qismində danışmaq vəzifədirsə, təbii ki, o qeybət hökmünü daşımaz. Amma bunu da bilək, həmişə elə günah qeybət edənin yox, ona qulaq asan da onunla günahda ortaqdır. Muhammed və Ali Muhammedə salavat şükürdə. Allah Qur'an-ı Kerimdə mübarək İsra surəsinin 36-cı ayəsində buyurur: "Vəla təqfu mə leysə ləkə bihi ilm." Bilmədiyin bir şey haqqında bir söz söyləmə. Bilmədiyin, əmin olmadığın bir şeyin üzərində durub və dayanma. İnnas sama vəl basara vəl fuada kullu ulaikə kana anhu məsula. Çünki qiyamət günü sənin qulağından, gözündən, qəlbindən, hər birindən təkbətəklikdə Allah soru sual eləyəcək. Yəni, gözünlə görmədiyi, qulağınla eşitmədiyin və bu ikisinin təsdiqi ki, qəlblə olar, bunlara əminlik yaranmadan danışma, söyləmə. Çünki hədisdə var, əs-sakitu şərikul qail. Əgər sən birinin yanında oturub danışırsan, bilirsən bir mömin qardaşın haqqında, onun şəxsiyyətində olmayan bir sözlər danışılırsa, sənin borcundur etirazı bildirəsən, narazılığı ifadə edəsən. Əgər deyəsən, o danışır, mən danışmıram, oturub sakit durasan, əs-sakitu kəl-qail. Sakit oturub, qulaq asan elə danışanla o günahda bərabərdir və ortaqdır. Çalışaqım. Bu məsələlərdə diqqətli olaq. Çünki Qur'anın bizə çağırışı və sifarişi budur ki, bir insanın haqqında pis düşünməyək və o olmadığı yerdə onun sözünü danışmayaq. Və bir olmuş sualı da inşallah cavablandırın və sözümü də bununla da bitirəm. Əzizlərimizdən biri sual verir ki, bildiyimiz kimi, İmam Zaman əleyhissalamı biz intizarındayıq. İmam Zaman əleyhissalamı biz gözləyirik. Bəs yaxşı, bu gözləməkdən məqsəd elə sükuta qərq olub, sakitliklə imamın gəlişini oturub gözləməkdirmi bizim vəzifəmiz? Yəni, Qur'an-ı Kerimdə Ənbiya surəsi 105-ci ayədəki Allah buyurur, وَاَنَّ الْاَرْزَ يَرِسُهَا عِبَادِيَ الصَّالِحُونَ Bir zaman gələcək, bir vaxt gələcək, büsbütün yer üzərinə Allahın salih bəndələri hakim olacaq və büsbütün idarə etmə Allahın salih bəndəsinin əlində olacaq məhz o gün, o zaman, o vaxtı ki, sonuncu imamımızın gəlişi ilə büsbütün yer üzərinin idarə olunması imamın göstərişi ilə bu Qur'anın açıq-aşkar ayətidir. Qur'anın açıq-aşkar
Bu məhz bu ayəyə görə görürsən dinin düşmənləri, dinin təbii ki, inkişafına mani olan o insanlar, toplumlar, cəmiyyətlər, ölkələr əl-ələ verib İslamın tərəqqi və inkişafının qarşısını alırlar. Çünki Allah açıq-aşkar bu ayədə buyurur, Ənnəl ərdə yərisuha ibadiyyə salihun. Bir gün gələcək, yer üzərinə Allahın salih bəndələri hakim olacaq. Yəni, büsbütün idarə etmə Allahın salih bəndəsinə məxsus olacaq. Bu son əsrlər, illər indiyənəcən olmayıb ki, idarə olunsun. Məhdi mu'udə və vəd olunmuş məhdi ki, hədislərdə keçərlidir və bütün məzhəblər bunu qəbul edir. Əhl-i sünnəvəl cəmaə, sələfi, təkvir, hamısı. Amma fərqi ondadır ki, bəzilər deyil, hələ doğulmayıb, doğulacaq, bəzisi deyil, yaşayır insanlar arasın. Bu ixtilaflarla işimiz yox. Amma bütün məzhəb və təriqətlərin hamısı yekdil dil olaraq qəbul edirlər ki, sonda yer üzərinə bir xilaskar gələcək, bir zülmə son qoyan insan şəxsiyyət gələcək. Və bunu düşünən və bunun yaranmasına, zəmin şərait yaranmasın deyə tarix boyu İslam və müsəlmanları bir-birinə vurublar. Tarix boyu İslam və müsəlmanların içərisində fitnələr, fəsadlar törədiblər. Baxın, məyər elə son 10 il, 15 ildə olan bu Orta Asiya, Şərq ölkələrində, müsəlman ölkələrində bu döyüşlər, bu savaşlar, bu cihadlar, milyonlarla qətliamlar, uşaqlar, böyüklər. Heç düşünmürmü siz ki, bu onun elə ideoloji baxımdan xətti və istiqamət yöntəmidir? O qondarma Nostradamuslar kimi, öncə görən insanlar kimi və dövrün peyğəmbəri elan edilən insanlar bunlar nədəndir? Heç düşünmədinizmi? Bunlar hamısı o son xilaskara gedən yola atılan maniyə və sədlərdir. Düşmən çox hiləgər və fitnəkardır. Baxın, müsəlmanı müsəlmana qırdırar, özü kənarda durar. Öləndə müsəlman, öldürəndə müsəlman. Məyər bu fitnə deyilmi? Bu məyər ahirət zamanda baş verən fitnələr deyilmi? Məyər İslam və müsəlmanlığın parçalanması demək deyilmi? Nədən sünni-şiə məsələsi, nədən əhl-i sünnənin özünün içərisində 4 məzhəbin parçalanması? Parçalaya-parçalaya gedirlər, bilirsinizmi nədən? İslam və müsəlmanlıq zəifləsin deyə, toplum şəkildə söz sahibi olmasın deyə, vəhdət halına gəlməsin deyə bunları etmişlər, bunları. Əlbət, bu İslamın düşmənlərinin və müsəlmanların düşmənlərinin illər öncə olan plan və düşüncələridir və bugün onları həyata keçirib bizi bizə, görürsən məscid əhlidir, bir cərgədə, bir sırada dayanır, amma bir-birinin ardıca danışır. Bu dayananda ona iqtida eləmir, o dayananda ona iqtida eləmir. Bu deyirsən qıldığın namaz, onun arxasında qıldığın namazı təzələ. Görün, şeytan və fitnə bizim içimizə, öz evimizə, öz məscidimizə qədər ayaq tutub yerməkdədir. Gərək bu fitnələrə uymayaq. Biz İslam və müsəlmanlığımızı, vəhdətimizi qoruyaq, saxlayaq. Baxın, İmam-ı Zaman əleyhissalam gələcək və o, təbii ki, ədaləti yer üzərində bərpa edəcək deyə, elə mən oturum, namazımı qılım, əlimi əlimin üstə, ayağımı ayağımın üstə qurum deyə, belə bir şey yoxdur. Sənin də və mənim də. Hamımızın boynunda imamın qeybəti dövründə vəzifə və borclarımız var. Məyər işıq sönəndə, gün batanda, hava qaralanda,
sabah gün çıxacağını bilmirsənmi? İşıq sönəndə yenidən yanacağını bilmirsənmi? Bilirsən. Nədən bəs hava qaralanda işıq yandırırsan, işıq sönəndə şam yandırırsan, fənardan istifadə edirsən, lampadan istifadə edirsən? Dinin elə sabahlar da gün çıxacaq da, nə işıqdan istifadə elə, nə şamdan istifadə elə. Məyər indi yay fəslidir, anamal istilərin hal-hazırda bir 10-15 gün ərzində davam etdiyinin şahidi oluruq. Məyər bu istilərdə istinin ardıca payız qış gələcək, sərin olacaq, onu düşünüb sən bu isti ilə mücadilə aparmırsan mı? Deyəsən ki, elə o zaman sərin olacaq, nə soyuducudan, nə soyuqdan. Təbii ki, belədir. Yəni, istinin istiyə uyğun bizə lazım olacaqlarını edirik, soyuqda da təbii ki, soyuğa uyğun olacaq qalın isti geyimlər geyinirik. Demək, nəticə budur. İmam əleyhissalamın gəlişi üçün təbii ki, hazır və insani borcu və vəzifələrimizi icra etməliyik. Bu, o anlama gəlmir. İmam gələcək deyə biz elə əyləşək, sakit qalaq və oturaq zikirlə, ibadətlə məşğulla. Əmri bi məruf, nəhiyəz münkər bizim vəzifəmizdir. Baxın, hələ də imamı tanımayanlar var. Hələ də imam-ı zaman deyəndə o kimdir, hansı imamdan söz gedir deyə bilməyən insanlar var. Bizim bugün hamımızın böyülü, kiçili, cavanlı, qocalı, qadınlı, kişili boynumuzda olan vəzifələrdən biri imamı ümmətə tanımaq, bu bəşəriyyətə tanımaq. Hərə öz çevrəsində əgər tanıdarsa, imamın tanıtımı baş verər. Allahdan diləyək, Allah bu cümə gününü bizlərə mübarək qərar versin inşallah. Allahdan diləyək, dini İslama qüvvət versin. Dinin düşmənlərini məhvinə bud eləsin. Övladı olmayanlara oğul qız fərq eləməz gözəl paylarını verməklə onları sevindirsin. Allahdan diləyək, mərizü mərizələrimiz, dərdi bilinən, bilinməyən xəstələrimizə şifaya acil kəramət eləsin. Allahdan diləyək, ağamız imam-ı zamanın zuhurunda təcil eləsin. Bizlərin günahlarımızı bağışlayaraq, tövbələrimizi qəbul edərək, o ağanın sadiq dostlarından qərar versin. Bizi dünyada Əhl-i Beyt əleyhimussalamların ziyarətini, Öğbada da şifaətini bizlərə nəsib eləsin. Allahdan diləyək, Allah cəmiyyətimizi bir-birinə rəufu mehriban eləsin. Qəlbimizdəki kini, küdurəti, şeytənəti, vəsvəsəni bizdən kənar eləsin. Muhammed o al Muhammedə üç ucalı Muhammedi salavat zikrilə. Söylür dilimiz ya imami, ya imami. Ya Mevlana, ya sahib zaman. Ya Mevlana, ya sahib zaman. Azum al-bela'u, barih al-khafa'u. عظم البلاء برح الخفاء يا إمامي يا إمامي يا الحجة بدمعتنا نرسم مصيبتنا مصيبة ما أعظمها كل قلب ما أتمها للذبيح الضامي بالطفوف الدامي واصرخ بآلامي يا إمامي أي إمامي منتظر قل مشغ بسبي قرار سنسن امداد مز قل إيش الداد مز بجان سنة قربان ب
biz söylürük her an, bu can sana kurban. Biz söylürük her an, ya imami, ya imami. الخفاء عظم البلاء.